bozmuşlardan mikrofon da bulunur. Aziz kardeş babaclarım, hürmetli hanımlara, beyler, bugünkü bu meclisi təşkil edən Arif Bəni Nabil bəyə təşəkkürümü bildirirəm. Bayar İsa bəyə qeyd elədi. Elçi bəydən 90-cı ildə soruşanda ki, sizin Azərbaycanda inkişaf yolunuz nədir? Elçi bəy cevap verdi ki, Alman jurnalistinə, bizim inkişaf yolumuz Atatürk yoludur. Yetiştirdiği Azərbaycanda büyük milletçiler ordusu var. Elçi bəyin yetiştirdiği Azərbaycanda bozburtlar var, büyük davar var. Yaşayırlar, mübarizə aparırlar və qalib də gələcək. Elçi bəyin bir kəlamında yadına sallan bütün dünya Türklərinə aiddir. O, yetdi qazıqlarla görüşəndə dedi, sən tat ol, sən kürd ol, sən ləzgi ol, sən kim istəyirsən ol, amma vətənə xəyanət etmə. Etsen, ezilesen. Ben özümü boş bilirim, 20-ci illeri qeyd edəndə çok təəssüf edirəm ki, tarihçilerimiz qeyd eləmədi. Ənvər Paşanın adını, Xəlil Paşanın adını, Nuru Paşanı Cəmil Məllim qeyd elədi. Çünkü Türkiyədə Ənvər Paşanın, Xəlil Paşanın adı çəkilmək sanki bir yasaqdır. Ama o büyük paşa, Ənvər Paşa, Türk ordusu da Azərbaycana gəlir. Və həmən ordunun başında da öz qardaşı Nuri Paşanı gördü. Böyük Atatürk'ün komutanı Qarabəkir Paşa isə Ruslarla müqavilə bağlayarkən Naxçıvanı müqavilə kimi bir punkt ora saldı ki, Naxçıvana digər qoşunlar qatışsalar Türkiyə qoşunu Naxçıvana yürüyəcək. Böyük Naxçıvan işgal altında da Qarabəkir Paşaya ehtiyac var. Siz böyük sanki Azərbaycanda bir elçibəy xofu var. Azərbaycanda bir elçibəyə qarşı qıslaşıq var. Azərbaycanda tarixçilərimiz bir tarix yaradır. Üzür istirəm oturan xanımlardan dürtülüş günlü bizə qurtuluş kimi qələmə verir. Elçibəyi tarixdən silmək istəyir. Elçibəy tarixdə yaşamadı. Elçibəy tarixin gedişində iştirak eləmədi. Elçibəy çağdaş Azərbaycanın tarixi yazdı və həmən tarixdə qızıl hərflərlə öz adını qeyd elədi. Ondan sonra da gələn tələbələr həmən yolu davam edir. Elçibəyin isi kifayətdir ki, 200 il onun üstündə millətçilik böyüsün, millətçilik irəli gitsin. Elçibəyin ən böyük arzusu bizim 35 milyonluq, Arif Bəydən üzrə istirəm 30 yox 35 milyonluq, çünki Tehranda da xeyli tüp soydaşımız yaşayır və Molla Fars rejiminin əzinti altındadır. Mən eynəyimi çağırdıram, arxada o tərəfdən oturanaq qardaşların gözünə baxın və mənim gözümə baxın. Bu gözlərdə bir sevgi, bir həyacan, bir həsrət var. O həsrət gürək həsrətidir. O həsrət Təbriz həsrət. Burada oturup Güney Azerbaycanlara, Güney Türklerine ders geçmemiz lazım değil. Güney Türklerin yolunu seçip Molla Fars rejimi istese de istemese de Güney Azerbaycan'a azad olacak, Azerbaycan'la bir olacak, paytaxtı da Təbriz olacak. Kalamında yakin ki ben hərbiçi olduğuma göre hərbi sirrlerim benimle
bölüştürürdü. Elçi Bey, bir dəfə mən dedim ki, bəy, icaza ver, ayda birimiz gedək Təbrizdə şəhid olaq. Dedi, o xoşbaxtlığı biz sizə qismət eləyə bilmərik. Çünki qabaqda mən varam. Təbriz uğrunda şəhid olan şəhidliyin zirvəsindədir. Təbrizin azadlığında iştirak edən şəhid Türkülüyün dünyasındadır. İslamdan sual verdi. Peygamberimizin bir kelamını kardeşlerinin yadına salmak istedim. Peygamberimiz deyirdi ki, Türklerle dostluk eleyin. Türklerle dostluk eleyen dini yaşayacak. İslam Türklere sökənməlidir. Ve Peygamberimiz buna vəsiyyət edir. Böylerle hemen dini yaşadan İran, Molla, Fars rejimi yok. Arabistan yok. Bak, bu Türkiye'de yaşayan bu Türkler yaşadır onu. Mənim babam rəhmətə gedərkən, nənəm rəhmətə gedərkən üzün Təbrizə çevirib, həsrətlə Təbriz Təbriz də rəhmətə getdi. Böyük Məmməd Əmin Rəsulzadə öləndə 3 dəfə dilindən Azərbaycan, Azərbaycan, Azərbaycan dedi. Yəni o taylı bu taylı. Mən nənəmin və babamın vəsiyyətini yerə-yerə Təbriz uğrunda ölümü özümə şərəf billə və sizə ona çağırmaq. Ağır Bey, size bir de minnettarlığımı bildirirəm. Bu tarih Azerbaycan'ın 2018-ci yıla kadar Cumhurbaşkanı müəyyən olunub. 2018-ci ilde Allah koysa inşallah o tarih, bu tarih burada deyirəm. Hamınız 2018'i yadda saxlayın. O tarih baytay, Cumhurbaşkanı Ağır Samet Bey'in olacak. Əbülfəz Bey'in davamçısı. Əbülfəz Bey'in evladı. Ağır Bey artık yetişmiş siyasetçiliği, yetişmiş ve yetkinlik çağına çatan bir insandır. Ve böyleleri burada milletvekili Sayın MHP'nin üzvü olan insanlardan istifadə edilerek televizorda ben bir şey izlendim. Sayın Türkiye'nin başbakanı devlet beye müraciət edilerek dedi ki, senin bozgurtların çoxdur, Suriye sərhəd sərhədini korumak için sizin bozguzlardan istifadə edin. Siz xayiş edin, devlet bana çatırın. Eğer lazımdırsa, Azerbaycan bozguzlarda onu sarılacaklar. Rahatın. Dünyanın... Dünyanın en büyük şerefi milletin adınla millet kimi qətlə getirilməkdir. Əbülfəz bizə Türkçülüyü başa saldı, Əbülfəz Bey bize Türkçülüyü qaytardı. Böyle istiyor Türkiye uğrunda, istiyor Cənab Azərbaycan dilinde uğrunda. Türk adından ölmek büyük şerefdir ve Türkçülüyü de özel en şerefli işdir. Ancak Əbülfəz Bey'in bize vəsiyyət elədiyi iki şeyi biz saxlaya bilmədik. Bu Əbülfəz Bey sədriydi, sözsüz lideriydi, onun üç, siz yardımcı deyirsiniz, biz orada mavin deyirik, səbəydi, mühacirət həyatı sürən Tofiq Qasımov idi və mən qolumuz uyurum. Əbülfəz Bey birinci bizə Türklərin müraciət formasını qaytardı. Səbəy xatırlayır, biz bir-birə bəy dedik. Bir, insanlar gəlib Azərbaycanı qəsb edəndə, qəsb edəndən sonra hemen Türk müraciət formasını elimizden aldı, canaplar sözü işlətdi. Bilmem, canaplar sözü havaqdan Türk sözü olubdu. İkinci bir vəsiyyətini biz saxlaya bilmədik. İsa Bey'in, Elçi Bey'in rəhbərliyində, Tofiq Bey'in, mən nökərinizin, Firudun Bey'in, Köçəri Bey'in, Cəmil Bey'in israrlı, təqidli, davamlı, axtarışında dilimiz Türk dili yazılmışdır. Və öz dilimizə qayıtmışdır. Hemen dili, çok sağ olun, hemen dili bizim elimizden aldılar. Bir de hanımlardan üzül isteyen Bəxtiyar Vahabzadənin bir yaxşı şiiri var. Dedi, dilimizi kestiler, kaldı bir yerimiz. O yerimizi kestirebilmeli bu hakimiyyete. Bu hakimiyyət Əbülfəz Bey ve bu hakimiyyətlə beraber hemen Fars-Molla rejimi,
hemen Rus rejimi Əbülfəz Bey şahitlik zirvesine yükseldi. Əbülfəz Bey şahitti ve bizim Təbriz uğrunda şahit olanlarımızın yolunu gözlüyor orada. Bu Kur'an-ı Kerim'den gelir bize. Ben inanıyorum ki dilimizi özümüze kaytaracağız ve yine de Türkiye'de yaşayan bir kardeşlerimize bir şey anlatmak istiyorum. Çok önemli Azerbaycan'da bir şuarı elde edilirler. Bir millet, iki devlet. Bir milletin 8 devleti de olabilir. Kazakistan'da kardeşimiz iştirak edilir. Bir milletin 20 devleti de olabilir. Ama milletin dili bir olabilir. Türk'ün dili Türk dilidir. Ve onu hayır. Ben inanırım ki Əbülfəz Bey bize nasihat edip koyduğu işi hamımız bir yerde dilimizi de özümüze kaytaracağız. Pasportumuzu da milletimizi de özümüze kaytaracağız. Dünyanın en demokratik milleti Türk'tü. Dünyada en demokratik canlayan Türkçülüktü. 36 devleti Osmanlı İmperiyası ayağının altına aldı. Ne bir milletin diline derdi, ne bir milletin dinine derdi, ne bir milletin məbədinə dəydi, ne bir milletin kilisəsini uçurdu. Əksinə, Rusiyanın meşələrindən Slavyanları tutup Banyoda çimizdirib dövlət qurdu onlara. Əksinə, Çingiz babamızın nəvəsi Uluq xan getdi, Çində dövlət qurdu, atalıq şəhərini oranın partaklı elədi. Ama bugün orada 60 milyon Uyğur Türkünün haqqı pozulur, bizim Türk vaatiyarımız yoktur. Ve burada hürmetli sayın milletvekilimiz oturup Beynleri Birleşmiş Milletler Təşkilatında Əbülfəz Bey'in bir arzusu da vardı. Sayın milletvekili xahiş edirəm, sizin Avropa Parlamentinde olanlara da çatırın. Birleşmiş Milletler Təşkilatında Türkiye'nin artık öz yeri var. Artık 8 Türk devleti Birleşmiş Milletler Təşkilatının üzüdür. Artık vaxt çatırdı ki Birleşmiş Milletler Təşkilatında 4. dil Türk'tür olsun. 4. dil Türk'tür olsun. Ben hem bizim Arif Bey'den, profesörümüz, hem Cemil Bey'den, hem İsa Bey'den, hem Gelenler Bey'den, hem Köçeri Bey'den bir ricalım var. Hem Kazakistan'dan gelen Rustam Bey'den, hem de Ukrayna'dadır. Artık Türklerin vahid əlifba yaranmak vakti çatırdı. Artık Türklerin aynı dilde okuyup, aynı dilde yazıp, aynı dilde yazışmalar vakti çatırdı. Gelin bu uğrunda da çalışacak. Bu da bir fethiyle. Sizin hamınıza müfakiyyatlar arzu edirəm. Gənclərimizə isə Təbriz uğrunda şəhid olmağı arzu edirəm. Çox sağ olun. Aramıza katılanlardan